Suraxanı rayonu Gənclər Evində Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, Suraxanı rayon icra hakimiyyəti, rayon və Gənclər və İdman İdarəsinin birgə təşəbbüsü ilə autizm sindromuna dair tədbir keçirildi. Tədbir Azərbaycanda autizm sindromlu uşaqların və onların valideynlərinin qarşılaşdıqları əsas problemlərə həsr olunub. Əvvəlcə Autizm İctimai Birliyinin sədri Çiçək Məmmədli iştirakçıları salamladıqdan sonra tədbir açıq elan olunub. Autizm sindromu və onun geniş ictimai xarakterindən danışan birliyin sədri bu problemlərin həllinə dair təkliflər paketini iştirakçılara təqdim edib. Daha sonra layihənin müzakirə olunmasının və iştirakçıların da təkliflərinin irəli sürülməsinin önəmli olduğunu söyləyib. Bütün dünyada 60-70 min nəfər autizm sindromlu insan olduğu halda ölkəmizin bu siyahıda 3-cü yer tutması faktını qeyd edən Çiçək Məmmədli bunun həyəcan təbilinin çalınması demək olduğunu qeyd edib. Özünün də bu problemi yaşadığını söyləyən birliyin sədri autizm sindromlu uşaqların valideynlərinə səbir diləyib. Tədbirdə Sosial Hüquqları Araşdırma İctimai Birliyinin sədri Mais Əliyev, Müstəqil Həyat İctimai Birliyinin sədri Aydın Xəlilov və digər çıxış edənlər öz təkliflərini və rəylərini bildirdilər. Zəminə Ataxanova, Emin Kamiloğlu, Dünya TV.